Amma burada daha bir köhnə ev var, biz indi davam eləyəcəyik. Burası isə biz artıq o kənddən çıxmışıq, yeri gəlmişik. Yəni, artıq Aydın kənd kəndində deyilik, növbəti bir kənddəyik ki, biz burada düşüb getmişdik. Gör, nə gözəldir, bu güllərin adını bilmirəm, amma çox maraqlı, özü bitib bu həyətdə. Yahya bəy üzürlü saysın, amma mən bu evə baxmaq istəyirəm. Bu kəndin bu evi də göstərmək istədik. Kim bilir burada hansı uşaqlıq keçib, hansı dövr keçib. Buradan hər yer görsənir. Buradan Yahya bəy və yaxud da onun atası, anası sağdılarsa Allah canlarını sağ eləsin, dünyalarını dəyişiblərsə Allah rəhmət eləsin. Buradan indi hansısa qonşuya səslənib, ay qız, ay oğlan, ay oğlan deyə səslənib. Bax, burada belə abı hava var ki, çox təəssüf ki, artıq bu ev də baxımsız vəziyyətdədir. Köhnə tikilidir. Ha, bu kənd. Sizin o gördüyünüz o ucuq hər kəndi gəzdik, gəldik. Burada doğulmusunuz? Burada olmuşam. Yaş neçədir? 70. Şəhid atasıdır. Neçə yaş vardı oğlunuzun? 27-28 yaşında. Qurban olum Allaha. Gerek ölməyəydi, ölməyəydi amir mənim. Bu kənddə doğulub. Bu kənddə doğulub. Hamısı bilirsən dərmandır. Şeydir, yığırıq onları. Nədir o, nə otudur? Qarın bağırsağı bütün təmizdir. Doğrudan. Valla. Nə otudur gedir adı? O, valla adı bu tatlarda deyirlər, mən de hiç, o diləkdə deyirlər. Hiç sıxılma. Doymayalım. Söyle. Əla, qəşək şirin dadı var, şirin dadı var, Allah canınızı sağ eləsin. Əvvəl uşaqlar çox olardı, evdə uşaq çox olardı, bu kənddə də çox olardı, indi uşaqlar azalıb. Salam deyin kənd cəmaatına, Allah canınızı sağ eləsin. Xanım var mı sizdə? Aşağıda izləm. Yoldaşınız var da? Hə, aşağıda. Adı nədir? Günlarə. Salam deyək. Niyə bir tərdidir? İkinci evliliyindir, birinci? İkinci. Maşallah, bu kəndlərdə hamısını demək olar, ikinci dəfə ailə qurur. Qaşım rəhmətə gidiyib, rəhmətə gidiyib. Mənim bir dənə Allah rəhmət eləsin yoldaşımı, Allah təala zumbayı ailə özə cansaq versin. Mənim ailəm indi də məni qocaqdı. Mən bu cür düşmüşəm uşaqdan sonra, ailəmdən sonra, beynimə qansızdır. Yəni, bəzi şeylər vardı, açıqlamaq istəmirəm. Ailə qodur sizdə? Üçüncü. İkincisini aldım, toy elədilər, gətirdim. O da ki, xərçəngdir, nədir oldu, şeydə, antologiyada. 18 min pulum da getdi, arvad da getdi. Həndi sonra birində üçüncüsünü almışam, ya dördüncüsü. Dördüncüsü, birini deməli, nə tər gətiriblər mənə ki, oğlanlarım sahil qəsəbəsindən. Açqılı, maçqılı, simpatik, şimdi bir şey. Üçüncüydü. Dedim, körək bişirdi, körək bişirə bilmirəm. Dedim, davay dəsirdən ya, sanki olmaz. Dedim, əhəng, əhəng gətirdi, roliklə mən dedi, evin yanları. Dedim, yox, vizərdən şirə dərdi, dedim, oyun dərisi. Şirə, davay dedim, gətirdi, neysə bunu gətirmişəm. Allaha çox şükür ki. Bu neçə vaxtı gəlib? Bu üçüncü ildir. Bunlar razıdan. Bu dağda olan adamdır. Adı nədir? Çox olanda adam adını unudur. Yox, çox olanda yəni. Leyla da adı, Leyla. Salam deyirəm. Gəl, bir qucaqlayım səni, gedək. Zarafatların da var. Allah canını sağ eləsin. Allah sizə... Amir məni, bilirsən, sən bilirsən. Yox, vaxtım yox deyir. Mən hələ başqa bir kətlərə də gedəcəm. Minnətdaram, çox sağ olun. Görürsünüz, yəni təbii insanlardır. Mən biraz əvvəl yuxarıda dedim, səmimi insanlardır. Sonra Amir mənim üçün körək yemişsin. Yemişsin, yemişsin, sağ olun. Bu mənada deməkdir. İdmanla məşğulam. İdman deyəndə. Ha, yox, idman deyəndə ki, məni qədər idman edəmək. İdmançı olmuşsunuz? Mən idmançı sarışın olmuşam. Biz davam edirik. Bu yolla biz növbəti keçilməz yolları keçəcəyik. Bir də xalaya qonaq.
Mənə bax. Hə. Bir samavar çayı qaynadım verim sizə. Can, qonaqpərvərliyinizə görə sağ olun, amma biz hələ ucqar şərtlərə girəcəyik. Əcəb eləyəcəksiniz. Bax. Vallahi ürəyimcə bilirəm. Düzün deyirəm, vallahi gidək mənə qonağım olun. İnşallah, inşallah başa. Hələ istəyirdim, bax qismətə bax. Hələ səsdən səsə durub mənə səs şirin gəldi. Öpürəm səni. Hələli. Salam deyən hamıya, hamıya. Peki senin anan baban var mı? Var. Kuzum yav, zengin midir baban? Evet zengin, beyzade. Öylese giydiğin giyim niçin böyle sade? Yok mu senin incilerin, altın bilerziklerin? Söyle yavrum, hiç sıkılma. Söyle, söyle. Var efendim var, lakin mellim söyler. Onların yok kıymeti, yok kıymeti. Yer gəlmişəm biz Qonaq kəndin Qaraol üstü kənddir də o da.
Vaytoza qarşı mübarizə üsullarından biri budur. Biri yox elə yeganəsi odur. Kimyasız, plansız. Və bu kənar rankasıdır. Bunun arxasına bax. İdarlar görmüşsən? Hə, böyle. Bu hamısı erkəkdir. Kim desə ki, bunların bir rolu yoxdur, səhv edirlər bunlar. Bəziləri öldürür de o erkəyi deyəsən. Ama deyir ya, arı nəsə gəlib gətirsə onu öldürür erkəklər. Elə özləri öldürür. Özləri öldürür. Hə, o payızda olur. Avqustun axırında. Nələr var? Deməli, bilməyənə üçün deyim, mən o görmüşdüm, eşitmişdim, məndə Əzxan doktor danışmışdı ki, yad arı gəlsə, onu öldürürlər. Yox, bırakın, bak bu, kim yen götürmədi? Bu propolisdir. Bir baxın onu da. Verəmum. Bu çinirlər də, hə? Deyənə. Verəmum, yox. Nədir? Verəmum deyirlər ona. Verəmə qalxın. Bu damcılar da, bugünkü gəlirin göstəricidir, bu damcılar var, ha, tökürdürəm qadan əyəndə. Yəni, bugünləri arış deyil. Yorulmayasınız. Çox sağ olun, təşəkkür. Hafız yavaş-yavaş keçək, Allah köməkiz olsun. Buradan Allah qoysa bal olanda gəlib götürərik pulu ilə. Amma asıl-asıl keçmək lazımdır. Çünki gördünüz də ilk dəfə idi ki, məni arılar, arılara görə daha doğrusu tərpənmədim. Bunu çıxardaq indi. Buradan yəqin ki, olmaz da. Hə, ustad, bir daha xoş gördük. Dördüncü dəfədir soruşam, onun üçün efirdə soruşdum ki, neçə ildir sinəndədir. Bu saz, bu saz özün sənəti başlarına 65-ci ildir. Aha. Bu sazın var 54-dür, 52-dir. Ulu öndərimiz Respublika birinci rəhbər gələndə Quba rayonuna gəldi 70-ci ildə. Bu sazı təzə almışım onda. O gələndə də onu qarşılamışam. Cənab prezident də bura gələndə yenə də görüşmüsünüz. Deyə orada şəkillərimiz var. Göstərdik, təqdim edirik. Ver mənə zəhmət olmasa. Elə efirdə də təqdim olunur. Necədir kənddə bu hava? Çox yaxşıdır, çox gözəl. Yaxşı. Mən tarixçi də görürəm. Tarixçilər tarixləri varaqlasalar ya. Belə gözəl devran, belə gözəl həyat, belə zaman əllə düşməz. Allah qorusun prezidentimizi, Allah qorusun o vətənin, xalqının keşiyində olan insanlar Allah qorusun. Ordumuzu Allah qorusun. Gəl bir ifa işləyək. Biz təbii ki sizin belə deyək də barmaqlarınızdan o səsləri, o telinin səslərini işləyə, o cümlədən... Bir illər sonra Space-də bunu işləyək. Bir işləyək, çünki bizim yolumuz da çoxdur. Buyur. Arılar imkan verir. Demirəm dünyada elə yaşayım, ömrüm başdan başa kef damaq ola. Deyirəm həyatda daş da daşım, tək bu dünyada canım sağ ola. Çağlar gözəl ola bu çağlar kimi, təbbim də qaynaya bulaqlar kimi. Yığla devrəmə budaqlar kimi, dostlar ətrafımda çağ başaq ola. Mən də gül bitirəm güllər içində. Bu süsənlər, bu sünbüllər içində, bəzəyə ömrümü ellər içində, evradlar gözümdə çılçıraq ola. Bəhmənəm ömrümü bəzəyə ellər, gələ bir-birindən gözəl fəsillər. Həmdəmin bu vətən ürəyim ellər, qənşərim ağ günəş arxam dağ ola. Qənşərim ağ günəş arxam dağ ola.
yar səslidir. Vətənimdə hər zaman yar səslidir. Bahar gülür, fəsil gülür, yaz gülür. Bahar gülür, fəsil gülür, yaz gülür, yaz gülür. İyid oğlan gözəl qıza can dəyir. İyid oğlan gözəl qıza can dəyir. Oğlan gülür, gözəl gülür, yaz gülür. Oğlan gülür, gözəl gülür, yaz gülür. Aşık olup bülbül oxur nəğməsin. Xad olanıb almır gülün dərrəs. Ək səda salır dağlara səsin. Dağlar gülür, köllər gülür, gülür. Dağlar gülür, köllər gülür, gülür. Vətənimdə könül sürür səfanı. Səadətin, ədalətin məkanı. Vətənimdə könül sürür səfanı, səadətin, ədalətin məkanı. Gözlədim ki, günəş daşan dünyanı. Günəş gülür, devran gülür, göz gülür. Günəş gülür, devran gülür, göz gülür. Gər Şah Mərdan kimi hökmüm olsaydı, Mərdan kimi hökmüm olsaydı, nədir qollarına mal. Şah Mərdan kimi hökmüm olsaydı, nədir qollarına qüvvət verərdim. Arı tək pətəyimdə bal çəkib, süfrəsinə min bir ziynət verərim, aman. Əziyyəm keçdi məndən, od gəlib keçdi məndən. Ay, nərdlərə körpü oldum, ay, üzdən rana, nərdlərdə keçdi məndən. Abalan, aman, aman, anam gözlər qurbanı açar. İstəyəm işinə, valla, eşq olsun. Səsinizə qüvvət, əllərinizə qüvvət, həqiqətən də çox. Yaş oldu, 84 oldu da yaş. Oğlusuz sizə, oxşuyursunuz, yoxsa yox. Nə indi? O bizim yeznəmizdir, əmim qızı onda olur. Əmimdir? Bəli, bəli. Neçə övlad var? Mənim payımı bu kişi ilə. Doğrudan? Bəli. Hələ də yaşırsan mən bir yerdə? Hələ də... Boşanmamısan? Yox, yoldaşım rəhmətə yedi. İkinci dəfə ailə qurmuşsan? Yox, hələlik qurmamışam. Hələlik qurmamışam. Hələlik deməyindən bildim ki, fikri var. Hökmən. Hə? Yaş neçədir? Burada onlar mən neçə nəfərlə görüşmüşəm, əllim, 2 dəfə, 3 dəfə ailə qurublar. Normaldır. Yaş 70, 69. 70? Bəli. Dövlət işində işləmiş. Nə işində? Ticarət işində. Mühasib olmuş. Hə, ticarət işində. Bəli. Deyirsən ki, amma yenə də indi fikrim var, istəyirsən ki, bu aqsaqqal yenə də orada bir sazın götürsün. Bir dənə axırıncı toy eləsin də. Var mı namizəd? Tapar o. Bəlkə utanırdın demək, indi qoy məqrəbə bacılar baxdı, qardaşlar baxdı, bəlkə deyəcəklər, adınız nə idi? Əmir Şah bəy evlənmək istəyirdim. Hə. Kəndi artıq səs soraq düşdü. Artıq efirdəyik də. Namizətdə deyə çıxdı. Nə isən bu kişinin? Nə isən? Dostsuz. Siz amma evlisiniz. Mən özü də laf belə xalisin. Özü də rəsmi. Valla sən də işlər arvad öyrək. Özü də işlər deyil arvad, özü də rəsmi. Yoldaşı müəllimədir. Yaxşı, arvaddan qorxmaq var. Gəl də bura gəl, sən Allah. Bura gəl, bura gəl. Gəl bura, gəl otur görüm, gəl otur. Bax, bax etiraf edən nəslin nümayəndələrini sevirik. Gəl bura, sən Allah gəl bura. Gəl, gəl, gəl. Mənə bax. Əmin, sən də qoy bir stol oturlar. Deyirik ki, axsaqqal deyir ki, bilmək olmaz, yenə də ailə qura bilərəm. Uşaqlar var da amma, onlar razıdır mı? Üç oğlum var, bir qızım. Onlar razıdır mı? Niyə də razı olmasın? Aha, qarışmasınlar, hə? Yox, qarışmırlar, hər kəsəni evi. Biri Müşviqdə yaşayır, biri Sumqayıqdadır, biri Qubada, Lüksiyanda ev. Gözəl. Yaxınlığında. Amma siz ailəlisiniz.
Bəli. Bir səs eləmə özdə rəsmi ailəliyəm. Bəli, bəli. Arvaddan qorxmaq var mı? Şərvətdən, yaxşı şərvətdən qorxan şey. Doğrudan. Qorxmursa, qorxmursa, deməli orada münasibət yox. Qulaqca bunu çıxartıb belə qoyursan, nur üzüvü görsünlər sənin. Sən mənə bax. Ulduz kinosunda deyirəm, sənə bir sirr açmaq istəyirəm. Xalis keçək. Əvvəlki kimi yumruq vura bilirsən mi stola yox? Ay, yox, Allah rəhmət deyən görə yavala qoy deyən görə. Yumruq nə dala? Heç belə əlimi uzatmağa ixtiyarım yox. Yəni ki, bax, əvvəl də eləməmsən o yumruğu. Yox, əvvəl biraz var idi. Əvvəl var idi, yaşa dolduqca, yaş neçədir? Biraz var idi. Yaş neçədir? 63. Hə, 62 keçəndən sonra yalandan qışqırırlar da. O da yox, 30-dan sonra başlayıb bizdə. bizdə tez başladı işlə. Neçə evlad var? 2. Bir dəfə ailə qurdu. Bir oğlum, bir qızım var. Evləndirmişsən mi? İkisi də. Qızım da köçüb. Oğlum da evlənib, nəvələrim də var. Amma indi evdə yenə də kimi söz keçir? Yox, indi də onu deməsəm də. Hə, bəllidir. Söz sahibliyimi itirməmişəm, Allahmış ki. Sözün keçir. Qırğından da olsa keçir. Nəvə var mı nəvə sizdə? Nəvə, nəvə, nəvə. Dünyanın ən güclü, ən gözəl bir... Nəvə deyək hamısı. Hamısı güclü. Ən şey, belə, nə deyim, bundan dəyərli, şirin bir şey yoxdur. Orada. Bir yaş, iki aydır oğlumun ki, oğlum... Biraz gecə bilənim. Dünən getib əndi yediyi gavalını verir mənə. Mən əlimi uzatan kimi əlimi uzatıb telefonumu uğrayır. Bu boydadır. Bu boydadır. İndikidən maşallah. Böyük 12 yaşdadır. Hə, o da bir wunderkind uşaqdır. Bu kompüterlə, mompüterlə maşallah. İndi burada qalırsınız da bu kənddə yoxsa yox? Mən Qubada yaşayıram. Hə, Qubada yaşayıram. Əslinizi hansı kənddəndir? Qubanın özündən. Lap əslimiz, kökümüz Qusarın ənəqindən Ləzgiyəm. Ləzgisin? Bəli, lap xalisindən. Ləzgi edində bir salamlar çatdırır xalqımıza. Salam qədəyər. Ölə onu mən bilirdim. Bilirsən, dualar çatır da, deyirən ki, mən bilmirəm də, eyb yox, onsuz da. Dərinə getmək orada tam bilmirəm. Tam bilmirsən, siz də Ləzgisin? Ya, xeyr, mən burada da olmuşam. Bizim nəsilimiz qaçaq mayiləşdərsiniz. Qaçaq? Mayil, mayil. Hə, o nəsildən biz, atamın dayısıdır. Hə. Amma bu kənddənsiz? Bu kənddə doğulmuşuq, ata, baba. 9 nəvəm var. Allah səni olmuş olsun. 2 dənə nəticədir. Nəvələrin biri hərbiçidir, biri Şuşada xidmət eləyib gəlib qazıdır, Sumqayıtdə yaşayır. Salam çatdırıq, salam Nurlana, hərbiçidir. Bütün hərbiçilərə. Bütün hərbiçilər, bütün qazilərimizə can sağlığı. Amin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qarşılarında baş əyirik. Kəndin də şəhidləri var, yer gəlmişəm, gördüyü şəkillər təqdimimizin özümün 3 dənə şəhidimdir. Gəl onu da deyək ki, adi tamaşaçı təbii arını necə ayırsın? Yəni ki, bu həqiqətən yaxşı arıdır, balıdır yoxsa yox, daha doğrusu. Təbii balı necə ayırsınlar? Birincisi, ən sadə üsullardan biri olur. Bir qaşıq balı suda qarışdırıb qoyursan səhərə. Səhərə. Əgər onun içində şəkər varsa, belə də, saxaroza deyildi. Şəkər. O nisbətən asatqa verir. Çökündür. Altı qatılaşır, üstü durulanı qaldıqca. Amma bal heç vaxt vermir. Bu bir, çox maraqlı. Əsas da bir şeydir, ümumiyyətlə, produkt ağız tamı ilə bilinir. Mən özünü tərifləmək olmasın, bəzən yerdə şoka düşürlər ki, labanat satsan, bir çay qaşığı balı 3 dəfəyə 20 saniyədən bir girəm, bir qurtumsunla, təqibli şəkəri faizində deyə bildiyim vaxt olur ki, bu qədər seba, hətta qoyurlar mənim üçün, mən onu başqa adamla atmıyorum, qubanın içində eləmirəm ki, getib qoyarlar bir yaxın adamın balın qabağıma, zibili çıxar, mən salarlar zibilə. Ki, deyirəm, gedin də mən. İkinci başqa necə? Dadı, dadı. Bax, o deyirlər, akasiya balı deyirlər. Akasiya balı getib yerində deyir ki, bu durur, akasiya balı dumdur olur. Bağaq balı. Çox redki illərdə olur. Ona ki, bu yedəcəmi 4 gün işləyib akasiyarı. Yarışlar imkan verməyib. Bu da akasiya balının adlərini yığmaq, çox redki gücdarlarda olur ki, bir ramkaya yığır, bir zeyb akasiyadan gəldi. Kəsib, tonla akasiya balı olmur, aslanlar akasiya. Burada hansı ağac, hansı çeyin balın deyim mən size. Burada kəkli götürdən yerə var, kök ağaclar təzə çiçək deyib. Dağ balı ilə aran balının qatılıq fərqi var. Rusiyada Vyaskısdır. Bunlar fərqli şeydir. Yəni buranın adı yarpızı ilə Qubanın özündə bitən yarpız fərqlidir. Kəkli götürsü fərqlidir.
Bal da, bal aslanlı ağız, ağız dadı ilə, ağız dadı ilə. Bir də qoy, qoy o şey də deyim, cəmaatın ağzında bir söz var, boğaz yandıran bal. Abla, yandırmazsa töküstü otur. O bal qıt olanda ağaclardan gəvəzə balı yığır arı. Ağacın kleyindən, yarpağın kleyindən, nə bilim nədən, nədən. O tünt olur bal, boğazı doğrudan da qıcıqlanır, o priyatlı bir şey deyil. Amma kimsə onu bal üçün, keyfiyyət nişanəsi göstərir, deyil. Niyə görə bu boğaz yandıran yaxşı olmadı, koneksa düşürük. Baldır da bu, bal şəkərdir, şirindir. Amma yenə məsul ki, o bildiyimiz şəkərdən deyil, yəni tərkibində odur, xurmadır. O təbii şəkərdir, yəni bəzi qidalardan fərqli olur. Başqa hansı əlamətlərindən bilmək olar? Başqa, aslanın ən çoxu, yəni çox bilmiş adamın qiymətdən bilinir. Bu da bizim əsas ən çox şey, turist olan məkanımız qəçirəsi olmasıdır, xanalıq yolu. Bu da tökülü bir çıqansı bir şey, tabır. Adın çıqansı olmuşam. Əllərində sumkada bankanın. Kilosu 5 manata bazar. İndi sən gəl, mən neçən əvvəl orada toçka qoymuşdum qəçişdə. Neçən əvvəl oğlum qoymurdu, ya da sən gəlməsən qan salırsan. Altında 200-300 minlik maşından gəlir. 5 manata bal alır kilo. Birinə düşdü belə neçədə oğlum 35 manat kilo. 35 manata bal alır, ağzın əyək. Dedim, ağzı bu da əymə, sənə o maşın başı nəcə gəlib düşübsə, o haramdır. Bu yox, sən get 5 manatlı bal, sənə qanacağın oraya qədər. 5 manata bal olarmı? Valla 25 manata aldım mənim balaca bir balı, təbii balı, o cür olmalıdır. Bal, ən birincisi bizim, mənim babam veteran olub bu dövrün. O kişi 1 qram 2-nin malında haramçılıq olmayıb, biz bugün nə balı o kişinin adına satırıq. Bu da arxanaya parlamı, sənin yarıya qədər möhürlü bal var, bu ucu təbii deyil. Təbii gördün nə cürədir? Dünəndən başlayıb burada çöldən gəlməyə. Damcının üstündə axan nektarı da göstərdim, ramqanın üstündə nektarı da göstərdim. Bunu da deyim, arının ən ucuz məhsulu baldır. Ən ucuz məhsulu, güləm dedim, haa, parıldayı deyilsəydə. Onun bir 100 qramı 20 manat, bal satırı 35-40 manat. Arı südü. 8-10 manat, Bakıda 15 manat. Qırılmış arı var, ha, ölü arı. Onu da şey, qazanda qaynatıb, ondan da nəsə edirlər saç üçün. Mən indi üç dəlsə eləm. Ölmüş arıları yığırlar. Yəni, mənim fiziki vaxtım çatır. Nefsiyyəm, əsr sənətim. Valla, səndə hər şey var. Sən universalsan. Mən gedib kimdənsə xaric edib işə girməmişim, özü dəhət evdən aparıb qoyublar, elə deyil. İşləyənəm indi... Necə dəfə xanım zəng edir günə? Yox. Yox, maraqlanırmı o kişi harada qaldı? Ha, yox, sən də axşam saat 6-da dözür, 6-da telefonundan kişi sağsan mı? Allah ömür versin, salamlayırıq, xanımın adı nədir? Xanımın adı nədir? Mətanət müəllim. Mətanət müəllimədir, nə müəlliməsidir? Gözəl, ona görə bayaqdan kişi rüsusunda danışır həm də bizlə. Mətanət xanımı da salamlayırıq buradan. İnşallah bir gün kişi təklif eləmədi girək bizdə, amma bir gün o tərəflərdən keçsək, gəlib bir çayın içərik. Qorxuram da, yəni arvada zəng eləməliyəm ki, görüm. Mən onun üçün bir ay qabaqdan viza yazdırmalıyam. Ay bala, hələ dövülür. Siz cavan siz elə. Cavanlıqda... Amir Xəlil gəlir. Cavanlıqda başqasından da hətlərdir, yaşlanan qədər. Aysa, necə, indi qaydalar, yəni yazıq... Subay vaxtı bir cürədir. Xəbər göndərmək lazımdır. Subayçılıqdan evlənəndən bir il bir cürədir. Ondan sonra üzə aşağı gidirsin. Yox, əvvəl xəbərdarlıq eləyirsən ki, Amir gəlir. Nədir? Ehtiyatla. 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 Adı bir şey deyim. Adı bir şey deyim. Bazarlıq eləyib gəldim. Ət alıram. Getim maşını verim oğluma ki, abala apar bunu Veranova təhvil oradan. Axşam gəlirəm bir tərifləyir ki, məhər bir yaxşı ət alıb gidir. Mən nə getirsəm, çəkilmiş ətdə içindən sümüyü çıra bana. O işlər var bizdə. Yəni deyir ki, mən alıram, ay yenə. Amma verirəm ki, oğul alıb da, amma deyir, mənim adımı bilsə, nəsə. Yəni, bir ay öncədən deyilməlidir ki, o gedişatları bizə başa salıdır. 40 gün daha məsləhət. 40 gün. Yaxşı var. Xoşkandan sonra arba dəyişim. Deyiriş deyir, necə, yəni... Arbat nədir? Abala, arbat nədir? Ara ehtiyatla, məlimə. Məlimə. Xanım. Bəs belə bir çəkilişdə də... Arbat nədir? Arbat demək olar. Onu istəyirsə 40 gün əzmə qədər lazımdır. Hədə yerə pillə-pillə gəlirsən, yavaş-yavaş.
əzə-əzə, süzə-süzə necə kanyak silir, bax eləncəyinə. İndiki... Seydən, Seyd etikadan qıradığı qoy deyəcəyəm, bu cavanlara gənə bil. Bu bal olan yerdə, yəni, sərt olur. Amma indiki cavanlar deyir ki, əşi, bugün bir kaldı, 170 manata. Hələ vurduq, deyir, 2-3 butulka deyir. Həm, başqa şeydir, dedim, ay bala, kebab nə içmirlər, heç bunu siz hələ bilmirsiniz ki. Bir şey demişəm, biraz indi şuradan da üzr istəyərək belə deyə cəmaatdan danışırıq bu mövzunu. Amma bəzi itkilər var ki, bunlar müalicəvi limiti aşmamalısın. Doğrudan da artıq siz dediyiniz o məhsul da artıq başlayıblar. Sanki bir nə bilim içki içirlər 1 litr, 2 litr olmaz. O hətta ürək xəstəlikləri ilə məşğul olan kardioloqlar da məsləhət görür ki, ürək ağrıyanlar məsələn müəyyən içkilər var ki, ondan yarım stəkan içsin. Limiti aşmaq olmaz. Müəyyən içkilər var da. Təşəkkür edirəm. Minnətdaram. Allah razı olsun. Allah bol belə deyək. Nə deyirlər? Məhsul nəsib eləsin. Və deyirik ki, doğrudan da belə hallarda da biz də sevinirik və kənd obalar gəzirik ki, biz Teleməkəndə ilk dəfə boş qalan kəndlər. Burada siyasi və yaxud da iqtisadi baxımdan yox, əsas da insanların kəndlərdən getməyini. Bəzən misal çəkirlər ki, bizə ki, bəs burada iş olmadı, getdi Qubanın mərkəzində qaldılar. Amma biz də deyirik ki, əgər insanlar kəndi tərk eləməsəydi, bugün bu kəndi də tərk eləsələr, yol da olmayacaq, suyu da olmayacaq, işığı da olmayacaq. Amma ki, bu kənddə yaşayış var deyənə maşallah, hər şəraitdə qurulur. Bu mühtəmadə olaraq belə olmalıdır. Biz yolumuzu davam edəcəyik. Buradan Murçaya kimi gedib çıxacaq inşallah. Bayaq sizdən bir xahiş elədim. Mən hələ kakraz sizə televizora məktub göndərəcəkdim. Danışacağım. Işıqla bayraq. 63-65-ci ildə qonaq kənd, Quba. Xaltan linası çəkilib, aşıq özü şahiddir. Bizim dirəklər 10 minli gedir. 2 ev yanıb burada. Biri keçən il, biri inişi. 10 minli qırılıb düşüb 220-ni üstə. Ondan karatqı verdi, evlərimizdə xalədən qalmadı. Elektrik nağılları, hamısı əldi töküldü. Yaxşı oldu ki, insanları vurmadı. İndinə özündə siz Xaltan zonasına gedəsiniz. O çəkilişi çəkin. Meşələr, məsələn, meşə basıb, böyüyü meşə 10 minliqə yaxınlaşıb. At, mərkəzdən xəbərdar edir, onu görəm. At vurub, inək vurub, insan vurub. O sizdən xahiş edirəm ki, sizi Allah yetirib bura. Qurumlara səslənək və deyir ki, yəni o ağaclara nəzarət eləyin ki, təhlükə var. Elə mən şəxsən Azərişığın rəhbərliyinə, o cümlədə mətbuat xidmətinin rəhbəri Vaqif Aydınoğluna da burada səslənirik, xahiş edirik. Birbaşa da çatdıracağam ki, demək kənd hansı kənd oldu? Qaraoğlu, Xaltan. Qaraoğlu. O söz elə deyirsiniz ki, mən bayaqdan tuta bilmirəm. Qonaqkənd Xaltan deyim. Qonaqkənd Xaltan belə xəttində deyirlər ki, o gəlib ağaclara dəyir və heyvanlarımıza da ziyan vurub, insanlara da təhlükə yaradır. Belə çürüyüb 63-dən bu tərəfə. İndi yəni istəyir ki, əsas da o təhlükə aradan qaldırır. Pirdən keçəndə çəkərsə o dirəkləri. Allah canını sağ eləsin. Oxudun ifadə elədin. Bir gün yenə də gəlsək, çayını içərik. Çay da yaxşı idi. Nə deyərdim? Bir salamlar çatdır gedim. Hə? Salam de millətə, xalqa durum gedim. Xeyirlər, dualar izləyər sizi, xatadan, bəladan gizləyər sizi, yollara göz dikib gözləyər sizi, hər ana, hər bacı, hər qız, hər gəlin, hara gedirsiniz, gedin, gedin, sağ salamat qaydın, gəlin inşallah. İnşallah, öpürəm. Gedin, sağ salamat qaydın, gəlin. Sağ olun, bir əl eləyə sağollaşaq buradan, öpürəm, sağ olun. Allah bol ruzu. Ayın axırında gəlin, balına çay verəcəm, samava qaynayacaq burada. Dedin ayın axırda, indi. Bu ayın axırda, nə vaxt olsa yəni, gələn ayın 15 necə burada darıxına. Allah kərimdir. Sağ olun, salam deyin xanımlar. Sizin də valla dediyimiz kimi Allah can sağlığı versin. Həyat yoldaşı da ağsaqqalın dünyasını dəyişib. Əsas odur ki, bundan sonra da yenə də deyir ki, həyat davam edir. Həyat davam edilməlidir. Nəvələr var. 13 yaşaydı. Nəvələr üçün. Bu gözəl yurduma cənnət deyir hamı. Bizə hər sərbət izinət deyir hamı. İstəyirsənsə əgər ömrü firam. Deməli, davam eləyirik. İndi gördüyünüz o avtomobillə davam eləyəcəyik. Sağ olsun Maarif qardaş bizi aparacaq digər kəndlərə. Bu kəndlərin həm də yolunun olmamasının əsas səbəblərindən də biri selin tez-tez baş verməsidir ki, hətta deyirlər bu yaxınlarda bax bu gördüyünüz bu ərazilərdən bildiyimiz sel gedib də, yəni selin seli gedib o dərəcədə.
Amma biz indi davam eləyəcəyik bu kəndi yolun üstündə Muçu kəndi də var ki, ora kimi gəlib çıxacağıq. Görə orada kimlər var. Həm də insanların kənd həyatını sizə yenidən təqdim etməyə davam eləyəcəyik ki, bu yerlərə teleməkanda əminliklə deyirəm ki, ilk dəfə Space televiziyası gəlir. Çünki yol yoxdur, çətindir, amma insanlar yaşayır, gedəcəyimiz kəndlər, həm də yaşamayan kəndlər var ki, davam eləyəcəyik. Amma indi hazırda gəl zəhmət olmasa az da olsa çay axır. Biz qabaqda indi yolumuzun üstündə dedilər ki, orada daha geniş çaylar var ki, biz o çayları aşıb, yəni keçəcəyik kəndlərə. Yəni yol yoxdur. Ancaq çayları keçməklə həmin kəndlərə çatacağıq inşallah. Belə sadə yoxmu sənin incilərin, altın bilərziklərin? Söylə yavrum. Heç sıxılma. Deməli, əziz tamaşaçılarımız, yenidən avtomobilimiz indi dayanıb. Amma bu yerdə elə dayanmağımızın səbəbi də var. Yolları da göstərdik. Bir daha qeyd edirəm ki, bura dəhşət şey gəlib. Baxın, indi avtomobil qalxdı, biz piyada gəldik bəzi əraziləri. Sel elə möhkəm olub ki, daş, qaya, hər şeydə, hər şey yolun ortasındadır, olmayan yolunda. Burada məntiqlə düşünək də, deyir o, iman gezit məsələsi olmasın. Yəni, sel gələn, tez-tez gələn bir ərazidir. Burada yol gərəkli olmalıdır ki, olacaqsa bəndlərlə, amma çətindir. Bu ərazi isə kənd deyil. Amma bu ərazidə daha doğrusu Qaçaq Mail adında bir şəxs dəfin olunub. Bax, bu indi daxil olub göstərəcəyik. İndi cəmaatın da məlumatlarını sizə çatdıracaq bu ayrı. Məsələ, iddialara görə biz ötən verilişdə, buraxılışda axı başqa kəndlərdə idi. Məsələn, Aydın kəndini və yaxud da ətrafı Təngaltı dağındakı o mağaranı göstərdik. İddialara görə məhz Qaçaq Mail və onun dəstəsi oradan düşmən, ya da ellilərin belə deyə, hücumları ərəfəsində. Əsas da ki, Qaçaq Mail erməni vəhşilikliyini görən insanlardandır. Çünki bilir ki, Qubada da onların vəhşilikləri çox olub, cinayətləri, qətliamları çox olub. Məhz o, Qaçaq Mail burada öz dəstəsi ilə gəlib dincəlirmiş. Belə bax, o bulaq da var orada. Yəqin ki, o da o dövrdə istifadə olunub da belə deyək. Amma indi onun məzarını göstərəcək tamaşaçılarımıza. Bax, onun üçün hətta kənd cəmaatı lazım, adiyyəti qurumlar. Bax, burada belə bir yer də hazırlayıblar ki, yəni ziyarətə gəlsinlər. Özü isə öz məqbərəsi bax, burada, yuxarıdadır. Gəl, qalxaq tamaşaçılarımıza təqdim edək. Bəli, sürücü imkan versə, biz rahat formada tamaşaçılarımıza belə. Belə insanlar həyatda özünə yer tapmayan insanlardır əslində. Qoy deyim bunu, əziyyətimizi çox çəkir. Marif də o cümlədə, amma Eynur halallıq verir. Neçə gündür sən də bu yollardasan həqiqətən də. Qəbirlərdir, dəstəsinin. Yaşayışı olub, kənd cəmaatında olub dəstəsinin. Hə, dəstəsinin də olub. Daxil olaq, gedək. Xalq öz qəhrəmanını, bax, belə qoruyur, yad eləyir ki, gələcək nəsildə görsün. Bu, nə yazılıb? Şeyx Əli Baba türbəsi. Hə, pirdir bura. Hə, bura pirdir. Hə, burada, Allah rəhmət eləsin. Yazıldığı kimi, Əli Babanın türbəsidir, 1813-cü ildə yəqin ki, dəfin olunub. İnanclara görə bu adət var. Bütün bölgələrdə gəlirlər, arzu tutub, bağlayırlar, kimsə gətirib ora qoyur. Bax, yerdə də izləri var. Bu formada bağlayıb gedirlər. Yəni, arzumuz çin olsun, gəlirlər qurban deyənlər, nəzir deyənlər.
Ama öyle kapısı da bu formadadır. Bu da Qaçaq Mailinin məzarıdır. Allah rəhmət eləsin. Ölüm tarixi qeyd olunub mu görəsən? Yox. Mail qeyd olunmuyor ama məzar daşı. Burada yazı var, oxuya bilmədim. Kameranın gözündən ancaq oxuna bilər. Çünki insan gözüylə oxunması çətindir. Və o burada dəfn olunub. Bu günə kimi xalq öz qəhrəmanını qoruyub, saxlayıb onun məzarını. Bu da yəqin ailə üzvüdür hər halda. Çünki adətən xanımların da məzarı keçmişdə bu formada olub, uzun olub. Peki sənin anan baban var mı? Var. Nasıl? Zəngin midir baban? Evet, zəngin. Beyzadə. Bir məlumatı çatdıraq ki, iddia deyil hətta, kənd cəmaatı deyir ki, bu olmuş hadisədir. O qədər mərd insanlardan olub ki, onun oğlu, bir neçə oğlu olub təbii ki, bir oğlu kənddə xoş olmayan hərəkət eləyib və Qaçaq bunu eşidib, Allah rəhmət eləsin, digər oğluna deyib ki, get qardaşını gətir. Amma gətirmək necə? Təbii ki, şəxsən indiki dövrdə bu ayrı məsələ, o dönəm üçün qeyd edirik, şəxsən özü öz oğlunun ağır cəzasını verib. Yəni ki, sən yəni, kətdə niyə belə bir hərəkət eləmirsən? Belə kişiləriniz olur. Var əfəndim, var, lakin məllim söylər, onların yox qiyməti, qiyməti, yox qiyməti. Soyuqdur. Buz kimi deyim. Mayaq marif edirəm. Bir cəmat buradan keçirmiş. Keçir, su içsin rahat deyə bu bulaqları o vaxtdan həll ediblər. Yəni, təmir ediblər, çəkiblər, necə istəyirsə o cürdə. Biz davam edirik. Hələ yolumuz çoxdur. Avtomobilimiz özünə gəlsin. Yenə də deyirəm, təni məkanda Space ilk dəfə bu ərazilərdə olur. Olmuşuq digər bölgələrdə də zamanla hər biri təqdim olunacaq. İnstagramdan Amil Xəlil səhifəsinə fikirlərinizi yazın. Ola bilər gəlmədiyim kəndlər də varsa, Telegramdan nömrəmiz var. Çəkib göndərirsiniz, fikirlərinizi deyirsiniz. Elə o görüntülərdə zamanla təqdim edək. Davam edək. Çox sevdiyim kimdir? Quzum,